بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والعاقبة للتقوى واليقين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبنا وحبيب إله العالمين أبي القاسم محمد وعلى أهل بيته الطيبين الطاهرين ولا سيما بقية الله في الأراضين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. Bugün Recep ayının 27. günü çok mübarek ve meymenetli bir gündü. Bütün beşeriyet aleminde, hususiyle İslam dünyasında en alamettar ve istisnai bir gündü. Bugün İslam peygamberi peygamberliğe seçilir, tayin olur, ona vahyi nazil olur ve İslam dini bugünden başlanır ve insanların hidayeti, izzeti, saadeti, kemal ve tekamuli İslam dininin vasıtasıyla Recep ayından başlanır ve inşallah kıyamete kiminde devam edir ve edecek. Bu büyük bayramı bütün insanlara, Müslümanlara, o cümleden siz aziz mümin dostlara, kardeşlere, bacılara ve ağalara tebrik deyirəm, sizi tebrik edirəm ve Allah'tan rahmet, mağfiret, bereket, dünya ve ahiret için size ve özüme meselet edirəm ve dileyirəm. İslam dini başka dinler ile ve İslam peygamberi özünden qabaqçı peygamberler ile fərqlidir. Ve İslam dininde İslam peygamberinin nübüvvetinde onun özüne məxsus olan alametler var ve onun özüne məxsus olan hallar var. Ki o birisi dinlerde o sifat yoktu. Ancak bu sifatlar ve bu hususi hallar ancak İslam'ınkıdır. Onlardan mən üçü ki hamısından mühümmüdür, onları sayıram. Ola bilsin
bir neçə dənə də demək olar. Lakin ən mühüm və əsas İslamın başqa dinlərinə və peyğəmbərin, İslam peyğəmbərinin başqa peyğəmbərlərinə fərqi var, o bulardı. Əvvəli budur ki, İslam dini bütün insanların hamısına aiddi. Və İslam peyğəmbəri bütün insanların hamısının peyğəmbəridir. Amma o birisi peyğəmbərlər belə deyirdi. İslamdan qabaqcı peyğəmbərlərin çoxu bir qovmun peyğəmbəridir. Bir dildə danışan insanların peyğəmbəridir. Bir müəyyən rəngidə yaşayan insanların peyğəmbəridirlər. Lakin İslam peyğəmbəri yer kürəsində nə qədər insan var, onların hamısına nazil olub, irsal olub, göndərilib. Səbə surəsinin 28-ci ayəsində buyurur: Və mə ərsəlnəkə illə kafətən linnas. Peyğəmbər, biz səni göndərmişik bütün insanların hamısına. Kafətən linnas. Yəni, ümumən bütün insanların hamısına, ağ dəri, qara dəri, sarı dəri, qırmızı dəri fərqi yoxdur. Fars dilli, türk dilli, ərəb dilli, hər dildə yaşayır bir insan danışır, fərqi yoxdur. Onların hamısı üçün İslam peyğəmbəri peyğəmbərdir. Həzrət özü də danışanda bu terminlərdən və bu mətləblərdən istifadə eləyirdi. Quranın ayəsi peyğəmbərin insanlara etdiyi xitabların birində buyurur. Nisa surəsi 170-ci ayə. Həzrət buyurur: Ya əyyuhən nas. Nas yəni bütün insanlar, heç fərqi yoxdur ki, rəngi nə rəng olsun, dili nə dil olsun, hansı ölkədə yaşasın, heç fərqi yoxdur. Onların hamısına xitab edərək buyurur: Ya əyyuhən nas, qəd caəkum ər-rəsul. Gəldi siz üçün rəsul və peyğəmbər. Bil haqqi min rəbbikum, ki Allah tərəfindən gəlib və bu haqq idi peyğəmbər. Fa aminu, iman gətirin, xeyrən ləkum. Əgər iman götürəsiniz, bu sizin məsləhətinizdir. Dünya məsləhətiniz, axirət məsləhətiniz bundadır ki, siz bu peyğəmbərə iman gətirəsiniz. Bu ayələr bizə deyir ki, peyğəmbər bütün insanların hamısının peyğəmbəridir. Əlbəttə, peyğəmbər ki, Allah tərəfindən göndərilir və bütün insanları istəyir hidayət eləsin, labuddur ki, bu yer kürəsində bir nöqtədə olmalıdır. Düzdür, yer kürəsində insanların hamısının peyğəmbəridir. Amma labuddur ki, bu bir yerdə yaşasın. O yaşadığı yerdə labuddur ki,
cemaatin müeyyen rengi var. O yaşadığı cemaatin içerisinde cemaatin müeyyen dili var. Bu düzdür. Sen diyersen ki, bə Ərəb dilində niyə gəldi? Bə Ərəblərin içində niyə oldu? Yaxşı, Əcəmin də içində olsaydı, deyəcəkdin, bə Əcəmdə niyə olub? Azərbaycanda olsaydı, deyəcəkdilər, bə niyə Azərbaycanda olub? Tehranda olsaydı, deyəcəkdilər, bə niyə Tehranda? Baharda? Bu yer kürəsində bir yerdə yerləşməlidir. Ona görə də Allah onu özü təyin edir bu harda yaşasın. Bu bütün dillərdə olan insanların peyğəmbəridir. Və bütün dillərdə də məktub yazıb, danışıb yerində. Amma bu bir dildə yaşamalıdır. O qəbilənin içərisindəki bu peyğəmbərdir, o qəbilənin bir dili olmalıdır, onu Allah təyin edir. Onu Allah təyin edib ki, bu Məkkədən olsun və Ərəb dilində olsun. Elmi bəhsi də var bunun, çünki Ərəb dili geniş dildir. Ərəb dilinin qabiliyyəti var, hər nə istəsən deyə bilərsən. Heç çətinlik yoxdur Ərəb dilində. O öz yerində. Amma elə-belə danışmaq üçün cavab demək budur ki, bu bir dildə olmalıydı, bir nöqtədə yaşamalıydı, bir qəbilənin içindən çıxmalıydı, onu Allah özü təyin edir. Amma Peyğəmbər danışanda bütün insanları nəzərdə tutur. Quranın Ərəb dilində olmağına baxmayaraq, Ən'am surəsinin 19-cu ayəsində buyurur. Və uhiyə iləyyə hazəl Qur'anu, bu Qur'an mənə nazil oldu. Bu Qur'an mənə nazil olub, li unzirəkum, ay cəmat, Ərəblərlə danışır. Orada olanlarla danışır da. Buyurur, bu Qur'an mənə nazil olub, li unzirəkum, mən sizi Allah tərəfinə dəvət edəm. Sizi cəhənnəmin otundan qorxudan, aqibətin pis olmağından, şərr olmağından sizi çəkindirəm, başa salam. Li unzirəkum beh. Bu Qur'anın vasitəsilə. Amma dalıcan buyurur. Və mən bələğə sizi qorxuduram, sizi hidayət edirəm və mən bələğə. Bir də hər kəsə ki mənim səsim çatır. Və mən bələğə yanıyor. Hər insana ki mənim səsim çatır. Hər insan ki mənim səsimi eşidir, mən bu Qur'anın vasitəsi ilə onu hidayət edirəm. Allaha tərəf dəvət edirəm. Məhdudlaşmadı ki. Dırnağı açıb, amma bağlamıyor. Əlbəttə, danışıqları Ərəb dilində, yaşadığı Ərəb ölkədə, Məkkə şəhərində, Mədinə şəhərində. Peyğəmbərliyindən qabaq da başqa yerlərə səfər eləyib. Amma Peyğəmbər olandan sonra Məkkədə yaşayıb, Mədinədə yaşayıb. 13 il Məkkədə, 10 ildə Mədinədə. Və Mədinədə də dünyasını dəyişib. Bu Peyğəmbərin özünə məxsus olan, dininə məxsus olan, kitabına məxsus olan bir haldır ki, bütün insanlara nazil olur. Amma o birisi dinlər, o birisi peyğəmbərlər belə döyürdülər. Bu bir. İkincisi budur ki, peyğəmbər gətirən din əbədi bir dindir. Müvəqqəti yox.
Bir var ki müvəqqəti ola, hələlik. 100 illik, 200 illik, 500 illik, 1000 illik, amma əbədidir. Bir var ki buyurur əbədi bir dindir. Nə qədər bu insanlar var, nə qədər bu nəsl var, bu nəslin peyğəmbəridir. Bu nəslin peyğəmbəridir. İndi biz bilmirik ki, bəlkə gələn cümə Həzrət zuhur elədi, bir neçə ildən sonra da qiyamət oldu. Çün Həzrət zuhur eləyəndən sonra deyəsən, çox çəkməyəcək qiyamət. O cür ki, hədislərdən başa düşülür. Amma nə qədər Həzrət zuhur eləməyib, mümkündür. Onu bilirik ki, qiyamət hələ yoxdur bu günlər. Hələ qalır. Onu biz bilmirik ki, hədistə var Aşura günü zuhur eləyəcək, hədistə var Cümə günü zuhur eləyəcək, hədistə var Məkkədə zuhur eləyəcək, hədistə var sökənəcək Kəbiyə, ondan sonra xitabın başlayacaq, hədistə var Zülfüqar əlində gələcək, əl-hədistə var Peyğəmbərin əmmaməsi başında gələcək, bunların hamısı hədistə var. Əgər inşallah bizim həyatımızda, bizim ömrümüzdə Həzrət zuhur eləsə, o bizə çox böyük bir xoşbaxtlıq olar. Və Allahdan istəyək ki, onda xoşbaxtlıq olar ki, ona iman gətirək. Keçib o birisi cərgədə dayanmayaq. O qalıb bizim niyyətlərimizə, əməllərimizə. Allah bizi onun hüzurində də, qiyabində də, onun sadiq, pak, müxlis, xalis əskərlərindən eləsin inşallah. İslam peyğəmbəri elə ki gəldi, İslam peyğəmbərin nübüvvəti bütün nübüvvətlərin hamısına son qoydu. İslam peyğəmbərin şəriəti bütün şəriətlərin hamısına son qoydu. İslam peyğəmbəri gətirən kitab özündən qabaq gələn kitabların hamısına son qoydu, onlara bir batillik xətti çəkdi. Onların hamısı batil oldu. Və İslamın xatəmiyyətindən, xatəm yəni son qoymaq, xatəm yəni xətm eləyən, qutaran. Xətm eləyən. İslamın xatəmliyindən iki şey istifadə olur. Biri budur ki, İslam zuhur eləyəndən sonra Peyğəmbər peyğəmbərliyə çatandan sonra özündən qabaqki dinlərin hamısı batil oldu, qiyamətə cəndə heç bir din gəlməyəcək. Çünki əbədi dindir bu. Bir yanda, o yanda axmaq adamlar, səfih adamlar, cahil adamlar, imansız adamlar, dünya tələb, şöhrət tələb adamlar, haysala birinəm o yandan peyğəmbər çıxıb, biri, bunların hamısı boş söhbətlərdir. Bunların hamısı tarixdə olub, nə indikilər əvvəlidir, nə də axiridir. Həm tarixdə, keçmişdə belə şeylər çox olub, və həm də yenə də səfeh insanın tümü qutarmayıb ki, yenə də olacaq onlardan. Bir nəfər var idi böyük alimlərdən, deyirdi, eşitdi ki, bir peyğəmbər zuhur eləyib. Bir 30 il zad olar bu. O rəhmətə gedib o alim. Hə, o şah vaxtı sürgünüdü şəhərlərin birində. Deyir, orada eşitdim, özü demirdi, başqa adam mənə danışırdı. Deyirdi, hay düşdü, dedilər, burada bir peyğəmbər tapılıb. Deyir, bu alim dedi ki, hələ onu bir gün gətirib mən onunla danışım, görüşüm də, görüm kimdir, nə danışır. Özündən bir əhkamzat da düzəltmişdi. Nəm ət yemək olar, nəm nə yemək olmaz, nəm xalça üstündə oturmaq olmaz, nəm neylə? Belə-belə şey, boş-boş sözlər. Sonra deyir, dedi ki, onu gətirin mənim yanıma. Apardılar deyə onu bir gün onun yanına. Deyə dedi ki, sən nə deyirsən? Dedi ki, heç zat mən nə deyirəm, mən peyğəmbərəm.
Dedim ki, sen yalan deyirsən. Baxdı, dedi, necə mən yalan deyirəm? Dedim, mən bilirəm sən yalan deyirsən. Dedi, sən hardan bilirsən? Dedi ki, çünki mən oradan bilirəm ki, mən sən kimin peyğəmbər göndərməmişəm. Mən elə özüm Allaham. Sən kimin peyğəmbər olsaydı, mən bilərdim də, mən göndərəm də gərək onu. Mən sən kimin peyğəmbər göndərməmişəm. Biraz deyib danışdıq, gördük, başı xərəbdi, durdu çıxıb getdi. Quran buyurur, Əhzab surəsinin 40-cı ayəsində, Mə kanə Muhammedun مَا كَانَ مُحَمَّدٌ اَبَا اَحَدٍ مِنْ رِجَالِكُمْ Peygamber ki göndermişem, bu sizin hiçbirinizin atoz değil. وَلَاكِنْ رَسُولَ اللّٰهِ Bu Allah'ın Resulidir. İsteyir diye ki, yani böyle diyor ki siz tesevvür ediyorsunuz, her acele özün ona yapıştıra. Bu Allah'ın peygamberidir ve hatemen nebiyyin. Bütün peygamberlerin hamısına son koyup. Hiçbir peygamber bundan qabaq eğer vardı onlar nesh olup ve bundan sonra da hiçbir peygamber zuhur eləməyəcək. Ve kanallahu bi kulli şeyin alima. Allah bilir. Həm keçmişi, həm gələcəyi. Və Peyğəmbərin öz hədislərində də bu dəfələrlə danışıldı, Peyğəmbərin dilindən cəmaat eşitdi bunu. Təbuk müharibəsində, ki eşidibsiniz Təbuk müharibəsinin uzun eşitməli, geniş hadisələr var, onları mən danışmıram, çünki vaxtımız çatmaz. Təbuk müharibəsində, Peyğəmbər özü getdi, müharibədə iştirak elədi, amma Mədinəni boş qoymadı. Yerində bir nəfər təyin eləməli idi ki, qalsın orada. Ona görə də Əli əleyhissalamı aparmadı. Əli əleyhissalamı təyin elədi, öz yerində Mədinədə qalsın. Elə ki, istir Həzrət ayrılsın, Həzrəti Əli əleyhissalamı təyin elədi, Bu, ixtilaflı məsələ də deyir bu. Yəni, bu bir şey deyir ki, bunu firqələrin içində ixtilafı ola. Səhih-i Buxarinin 3-cü cildi 58-ci səhifədədir. Səhih-i Müslümün 2-ci cildi 323-cü. Əhməd ibn-i Müsnədin 1-ci cildi 174-cü səhifəsi. Yəni, bunların hamısı yazıb bu firqələrin. Bu bir şey deyir ki, bunu biri deyə bu firqədə var, o firqədə yoxdur. Bu bütün firqələrin, çünki Peyğəmbərin öz həyatında, müharibələrin tarixində Peyğəmbər Əli əleyhissalamı Mədinədə qoydu öz yerində, özü getdi Təbükdə iştirak elədi. Amma Əlini təyin eləyəndə bu cümləni dedi. Bu hədisin adı hədisi mənzələtdir. Hədisi mənzələti ifhami nəql eləyib. Ələ tərda Əli əleyhissalama dedi. Razısan, bəyənirsən, razı qalırsan, şad olursan, Ən təkunə minni bi mənzələti Harunə min Musa. Ki sən mənə qarşı elə bil ki Musanın Harunusan. Necə Musanın Harunu var idi. Musanın yerində otururdu. Musanın vəsisi canişin idi. Razısan, razı qalırsan ki mən səni Musa Harunu təyin eləyən kimin özümə canişin təyin eləyəm. Lakin bir fərqi var. İlla ennehu la nebiyye ba'di. Musa'nın benim bir farkım var. Musa'dan sonra Allah peygamber gönderdi ama menden sonra hiçbir peygamber gelmeyecek. Kıyamete kadar. Hem burada Ali'ni tayin edilir, Medine boş kalmasın. Hem de ona işare var ki menden sonra hiç vakit peygamber gelmeyecek. Hədislərimizdə də var. Halalu Muhammed, halalun əbədə. İlə yevmil qiyamə.
ve haramuhu haramun ebeda ila yevmil kıyame. Onlar iki peygamber helal eleyip kıyamete kadar helaldi. O şeyler ki peygamber haram eleyip kıyamete kadar haramdi. Musa'nınki İsa gelene kadar idi. İsa'nın şeriyeti İslam peygamberi gelene kadar idi. İslam peygamberinin ahkamı kıyamete kadar halal halal diye haram haram diye. Bu ne oldu? İki. Üçüncüsü de budur ki İslam dini o birisi dinlerinin farkı budur ki en mükemmel din İslam dinidir. Neinki o birisi dinler? O birisi dinlerde bu mükemmellik yok idi. Çünkü insanlar yetişmemiştiler. İnsanlar yetişmemiştiler diye odur ki onlara bazı ahkam mümkün değildi. Ama İslam dini en kamil, mükemmel bir dindi ve İslam peygamberi onu getirip ve emelde de görürük 1400 ildi İslam getiren şeriat bütün suallara cevap verir. İndiye kadar hele bu alimlerin tarafından bir sual ortalığa gelip çıkmayıp ki İslam aziz kala onu cevap verebilmeye. Her bir elmi sual var, her bir suallar insanların inkişafına ait, teknike ait, necə deyirlər, elme ait, sənəte ait. Bak bunların hamısında İslam'dan her ne soruşublar İslam'ın cevabı var. Cevabı var heç. Belki de İslam diyen sözler elm inkişaf edenden sonra ettiğinden İslam'ın kıymeti daha çok bilinir. Görürler ki 1400 ilden sonra indi Moskova'da bir nefer tapılıp beledir, Almanya'da tapılıp beledir, İngiltere'de beledir, Amerika'da tapılıp beledir. Hemen sözdü ki İslam bunu haçan dedi. Almanya'da bir büyük iclas vardı. Bir ruhani gelmişti. Amerikalı bir ruhaniydi. Orada çıxış eləyirdi. Bir saat çıxış elədi orada. Ancaq məsihiyyətə aid danışırdı. Siyasi söhbət yox idi. Məsihiyyətin barəsində çıxış elədi. 8 əyalətdə çıxış elədi. Əgər səhv eləmirəmsə 10 gecə. Mən orada iştirak eləyirdi. Orada çox söhbətlər var idi. Ondan sonra bəzi dostlar var idi İslamın barəsində. Oturmuşduq, danışırdıq. Onların biri dedi, dedi Almanya'da bir dənə şiar var. Ən tanınmış, məruf şiar Almanya'da bu din. Mən də qulaq asıram. Dedim, nə diyor şiar? Dedi, o şiar budur ki, tərcüməsin mən o ürəyim istəyən kimin bir muadil kəlmə ona tapam. O yadıma düşmür. Amma farsça mənə tərcümə edirdilər. Şayistəqan. Azərbaycanca onlar ən kamil insanlar. Ən kamil insanlarınkıdır. Yeryüzündə hakim olsunlar. Dedi bu Almanya'nın şiarıdır. Mən onların birindən soruşdum. Dedim bu şiarın tarixin bilirsiniz ki neçə ildi bu Almanya'da şiar olub. Dedi 100 ildən çoxdur. Dedim bəlkə ondan da çox ola. Hələ sən soruş. Bir iki nəfər var idi. Almanya'da yaşayan yerli adamlar, yaşlı adamlar orada vardılar. Onlardan soruşmuşdular. Onlar demişdi 200 ilə qədər bizim yadımıza gəlir ki bu şiar Almanya'da deyilir. İndi onlar da ki Almanya gediblər, olublar, alimlərlə oturub durublar. Bəlkə sizdən də onları eşidən olub. Siz də bəlkə bilirsiniz bunu. Mən ona dedim ki, bu Quranın bir ayəsinin tərcüməsidir. Quran deyir, hakimiyyət salihlərinkidir. Salihin farsçası olar şayistə ki sən mənə tərcümə eləyirsən. Azərbaycancasındakı belə dedim, Almanyasında dedim sən bilirsən. Amma o ki mənə tərcümə eləyirsən, o Quranın ayəsidir, tarixi də 1400 ildir, 200 ildir. Bundan bir dənədir, iki dənədir, beş dənədir, on dənədir, qanunlar, hamısı
İslam'da her kanun İslam'ın var idi. Aparırsan alimlerin içerisinde bakırsan görürsen yok. Benim bir tanışım var, dostum var. Sinifte bir yerde okumuşuk, bir sinifte olmuşuk. İndi o büyük hekimdi, İran'da şayet 3 tane hekim olsa biri de odi. Amerika'da da okuyup, ağız boğaz mütexessisdi ve Amerika'da da o şura ki var, hekimler şurası onun üzvüdü. İlde 2 defa, 3 defa gedir orada iştirak edir. Ben onunla her dem elə belə o qədim dostluqda danışırdıq, qohum əqrəbadır da bizimle. Onunla söhbət eləyəndə mən tibbi hədislərdən ona deyərəm hər dəm. Deyərəm İslamda belə tibbi hədislər var. Deyər onlar mənim üçün maraqlıdır. Sən onlardan mənə danış. Mən bir yol ona dedim, dedim bir hədis var. O hədis bizə deyir ki, bu yeməklər ki insanlar üçün Allah yaradıb, yağdan, duzdan, nə bilim, bu yeməklər ki var da. Bunların hamısında Allah insana müəyyən qədər pay ayırıb. İnsan əgər tələssə, öz payından çox yesə xəstələnir. Məsəl üçün, bir insana gündə əgər bir qram duz lazımdır, gör 60 ildə buna nə qədər duz pay verib Allah. Əgər 60 ilinki gündə bir qram, məsəl üçün, əgər eləyir 50 kilo, 50 kilo veribsən 60 ildə yiyəsən. Əgər 60 ildə yediyin 60 ilin payın, sən 40 ildə yesin, axır 20 ildə həkim deyəcək duz olmaz sənə. Çünki bu tarif səndə pay var. Yağ da o cürdür, şəkər də o cür, başqa şey, nə mənə var o cürdür? Mən hədisi oxudum ona. Onun yanında da bir hədis oxudum, dedim hədis İmam Sadiq əleyhissalamla Peyğəmbərdən buyurur Əl-Meydətü Beytü Kulli Daim. Mədə bütün dəhtlərin hamısının evidir. Vəl-Himyətü Rəsü Kulli Dəvain. Az yemək də bütün dərmanların başıdır. Deyir mən bu şura ki orada iştirak eləyirdim. Bir gün söz gəldi, iclas qutarandan sonra elə belə oturmuşduq, danışırdıq. Mən bu hədislərdən bir dənə, iki dənə deyir səndən eşitmişdim. Orada danışdım. Deyir, hamısı qəbul oldu. Dedilər, elmi bunların hamısını qəbul eləyir. Tibb elmi bunların əsasında qurulub. Təəccüb elirdilər ki, İslamda belə söz, Peyğəmbər belə sözü deyib. 1400 il bundan qabaq belə söz yazılıb, deyilib, kəlamlar falan. Yəni bütün əhkam, indi mən birin deyim sənə, ikisin deyim, üçün deyim, onda gərək elə oturaq, axşamacan belə də. Bu olma. Odur ki, buyurur ki, bax, İslam dinində mükəmməllik var. Quranın Ən'am surəsinin 59-cu ayəsində bu mətləbi buyurur. Nə diyor? Buyurur, vələ rətbin vələ yabis. İlla fi kitabin mubin. Yaşdan quruyan nəmə nə var bu kitabda var. Sən bir şey tapıb gətirəsən, deyəsən ki, bunu mən filan alimdən eşitmişəm, bu yoxdur. Buyurur, yaşdan quruyan. Hər nə var, Quranda var. Amma elmi, ağıllı söz. Ola bilsin ki, biricidə bir səfih söz tapa gətirə, o əlbəttə ki, Quranda olmaz. Onu ki buyurur, oxuyuruq Quranda. Əl-yəum yəysəlləzinə kəfəru min dinikum. Kafirlər sizin dininizdən bugün məyus oldular. Fəlau təxşovhum vəxşovni. Onlardan qorxmayın. Allah buyurur, məndən qorxun. Əl-yəum əkməltu ləkum dinikum. Mən sizin dininizi kamil eləmişəm. Həm əhkamı kamildir, həm rəhbəriyyəti kamildir. Ki Ali Aleyhisselamın barəsində bu ayə nazil oldu, hədisləri var. Bu üç dənə mətləb ki İslam peyğəmbəri daimi, əbədi, hamı insanlar üçün və gətirdiyi din ən mükəmməl dindir. Bir mətləb də mən artırım, ondan sonra dua eləyək. O da budur ki, peyğəmbər ən mükəmməl dini gətirdi,
özdə əbədi olan bir din. İndi istir dünyadan geçsin, neynəsin? Təbuka gedəndə bir nəfər qoydu yerində. Neçə günlük. Həmişə istir gedə, lazım deyil yerində adam qoya. Həzrət buyurur ki, heç bir gün yoxdur yer kürəsində ki, orada höccət olmasın. Heç bir gün. Əvvəl birinci insan, ilk insan dəfə ki yaranıb Adəm, o özü peyğəmbərdir. Axirinci adam ki dünyadan gedir, o da Allahın höccəti olmalıdır. Yəni bütün insanlar bu iki höccətin arasında dünyaya gəlib getməlidirlər. Heç bir insan qiyamətdə deyə bilməz ki, mən bir devrdə yaşayırdım ki, orada höccət yox idi. Mümkündür. Allah buyurur, o mənə vacibdir. Olmaz ki, Allah mənə namazı vacib eləyər. Özdə deyə vacibi elə, yerinə gətir. Özünə vacib elədiyin, özü yerinə gətirməyə. Allah buyurur, mənə vacibdir ki, birinci insan ki yaradıram, o höccət ola, axirinci insandakı dünyadan gedir, o da höccət ola. Odur ki, Müsnədi Əhməd ibn Həmbəlin birinci cilid 99-cu səhifəsində Peyğəmbərdən hədis buyurur, Ləuləm yəbqə minəd dünya illa yovun vaxid. Əgər dünyadan bir gündə qalsa, Lətəvvələlləhu zalikəl yovm. Allah o günü o qədər uzadacaq ki, ta yəxrucə rəculun min vuldi, mənim balalarımdan biri o gün zuhur eləyə, fəyəmləuha ədlən və qista, yeryüzün ədlinən doldura. Yeryüzü buyurur, heç vaxt höccətsiz qalmayacaq. Olmaz ki, yeri yarada, insanları yarada, ondan tapşıra, Firon kimin insanlara çıxa gedə. Cahil insanlara. Şeytan geldi bir gün, Firavun'un evine gedirindi, dostlar da. Geldi kapını dövdü, Firavun dedi, kimdi kapı arkasında, istirdi kapını yaça. Dedi, bak bu cahile, kapı arkasında kim, bilmir kimdi, ama Allah'lıq iddiası yedi. Şeytan ona cevap verdi. Dedi, bax bu cahilə, qafi arxasında kim buradan buranı bilmir kimdir. Amma Allahlıq iddiası edir. Üzüm yiyirdi. Şeytan geldi. Oturdular, bir insan suretində gelmişti. Başladılar üzüm yeməyə. Dedi, kim bu üzümü eləyə bilər, dolandırsın, mirvarid eləsin. Firon dedi. O yeçə-yeçə danışırdı da ki. Şeytan da hər şeyi bilirdi də. Dedi, mən. Dedi, buyur. Şeytan ismi əzəmi bilirdi. Allah'ın adlarındakı ən böyük ad ki peyğəmbər özü də möcüzələrində onu oxuyurdu ki möcüzə olurdu da. Şeytan ismi əzəmi oxudu üzümə pilədi, üzümün salxımının hamısı oldu mirvari. Firon baxdı, bunu kim elə dedi mən? Sən dedi bəli mən. Dedi, sən çox belə, böyük adammışsan, belə filan o anla danışanda. Ondan şeytan orada ki ona bir şey dedi, iliştirirdi derdən bir. Dedim, mən bu elmim ilə, bu qudrətim ilə məni xalq bəndəlicə qəbul eləmir. Sən o cahilliyi ilə Allahlıq iddiası eləyirsən. Mən bu elmim ilə məni bəndəlicə də qəbul eləmədilər. Olmaz ki insanı
Allah yarada, yeri yarada, her bir şeyi, peygamberi de göndere, ondan sonra de peygambere sen git, kalan ile özleri bilenler. Özleri halledeyenler, narahat olmasan. Bu hiç vakit böyle şeydi. Odur ki Hazret buyurur, Ali Aleyhisselam'dan hadis var. Buyurur, La tehlul erzu min qaimin lillahi bi hüccetin. Hiç vakit yer küresi Allah'ın hüccetinden boş olmayıp ve olmayacak da. İmma zahiren meşhuren, bazı yol Allah'ın hücceti zahirdedir. Ama bazı yol zahirdedir. Fərqi yoxdur. Zahirdə ola, ya batində ola. Heç fərqi yoxdur. Buyurur ki, bax, bu Allahın höccətidir. İnsanlara vacibdir. Bu dini qəbul eləsin və bu dinin əhkamından istifadə eləsin. O vacibləri ki, insana Allah buyurub, onun dünyasının xeyrinədir, ahirətinin xeyrinədir, ruhunun xeyrinədir, cisminin xeyrinədir. Onlar ki, özlərin anladırlar, əziyyətə salırlar, onlar hamısı ziyan görəcəklər. Müsəlman budur ki, İslamı qəbul eləyə, İslamın əhkamını da əməl eləyə. Da buradan qəbul eləyə, oradan qəbul eləməyə, bir kişi oturub orucun yiyir oruçluqda. Deyib yoxdur da, bugün məbəs günüdür bu, deyib yoxdur bir dənə. Deyir, oturub orucun yiyir oruçluqda, səssiz, gizdin, heç kim bilməsin. Oğlu evdəymiş, oğlu görüb, biz nə bir səs gəlir, bir nəfəs səsi, ay bala. Bir an oyan görməyib. Deyib, ay bala, kimdir bu evdə? Atası o anla qayıdıb, deyib, bədbaxt atondur, öz malın cizdin yeyir. Ay bala, sən öz malın niyə cizdin yeyirsən? Sən əgər iman gətiribsən, əgər müsəlman olubsan, sən niyə gedirsən pərdə arxasında cizdin yeyirsən ki? Sən elə orucu tut, namazı qıl, nə qədər qaldı ki sənin ömründən? İnşallah nəticəsini də görərsən. Allahumma inna nəsəluka və nəd'uk bismikəl azimil əqdəm, əl-əəzzil əcəllil əkrəm və bilhüseyni ya Allah. Ya Allah, ya Allah, ya Allah. Ya Allah, ya Allah, ya Allah. Ya Allah, ya Allah, ya Allah. İlahi, əllərimizinə ümid qaytarmə. İlahi, dualarımızı müstəcab elə. Şəri olan hacətlərimizi rəva elə. Aqibətimizi xeyr elə. Ölənlərimizə rəhmət elə. Günahlarımıza qələmi əff etək. Pərverdigara, hər kəsin hər hacəti var ürəyində. Peyğəmbəri Əkrəm xatirinə büyünləri, o hacətləri bayramlıq inayət elə. Pərverdigara, izzətimizi əlimizdən alma. Pərverdigara, müsəlmanlara xidmət eləyənlərə tofiqatü nazil elə. Xiyanət eləyənləri zəlil elə. Allah bizi Kərbəlai eləməmiş qəbrə aparma. Allah Kərbəla Nəcəfin əmniyyətin pozanlara lənət elə. Pərverdigara, xalis olan salamlarımızı imam-ı zəmanimizə çatdır ki nam. Allah xəstələrimizə şəfa inayət elə. Allah verdi gün nimətləri əlimizdən alma. Ölən günə kimin ruziyə halal bi minnət mərhəmət elə. Allah sət bədənliqimizi əlimizdən alma. Qəbrimizin əvvəl gecəsi nur-i vilayəti əmirul müminindən ayırma. İmam-ı zəmanımızı bizdən razı elə. Bi haqqi Muhammedin və alih və bi haqqi surətil mübarəkətil fatihəti mə'əs-salavat. Allahümme salli ala